Salam, mətbəximizə xoş gəlmişsiniz. Sizi müqəddəs Ramazan ayının gəlişi münasibətlə təbrik edirəm. Allah hamıya orucunu can sağlığı ilə başa vurmağı nəsib etsin. Bugün sizinlə iftarda yeməkdən sonra çayla içməyə asan, sizi yormayacaq, tez bazar hazırlaya biləcəyiniz amma super ləzzətli, bol kalsiumlu, kəsmikli biskvit hazırlayırıq. 150 qram yumşalmış kərə yağı, 250 qram şəkər tozu, bir bağlama şəkərli vanil və bir çimdik tuzu mikserlə bir balaca çalırıq. Miksersiz də edə bilərsiniz. Çırpıcı vasitəsilə əllə də qarışdıra bilərsiniz. Sonra bura 250 qram kəsmik də əlavə edib biraz da çalırıq. Kəsmiyin hazırlama qaydası kanalımızda var. Ev kəsmiyidir bizim istifadə etdiyimiz. Amma satışdan çəki ilə də alıb istifadə edə bilərsiniz. Ardınca bura 3 ədəd yumurtanı tək-tək əlavə edib çalırıq. Bir ədəd limonun rəndələnmiş qabığını və bir bağlama qabartma tozunu 250 qram ərənmiş unla qatıb, bura əlavə edib xəmirimizi hazırlayırıq. Hazırladığımız xəmri 22 cm diametrli biskvit qəlibinə əlavə edib üzərini hamarlayırıq. Əvvəlcədən isidilmiş 170 dərəcə sobada 50 dəqiqə bişiririk. Biskvit hazırdır. Çox gözəl alınıb, üzərində ləzzət çatlağı da əmələ gəlib. İndi onu daha da dadlandırmaq üçün üzərinə limonlu glazur hazırlayırıq. Onun üçün bizə 100 qram şəkər pudrası və təxminən 2 xorək qaşığı limon şirəsi lazımdır. Bunları qatırıq və duru axıcı bir glazur hazırlayırıq. Hazırladığımız glazuru biskvitin üzərinə gəzdiririk. Çox ləzzətli biskvitdir. Bol kəsmikli, bol kalsiumlu. Uşaqlar da bunu bəyənəcəklər. Onlar üçün də faydalıdır. Kəsmiyi bunun içərisində yiyəcəklər. İftar süfrəni üçün hazırlayın. Bu qədər. Əgər videosun üçün maraqlı olduysa, like etməyi də unutmayın. Şərhlərinizi gözləyəcəyik. Süfrələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.